Nə qədər axmaq, nə qədər düşüncəsiz, nə qədər savadsız olasan ki, insanların əylənmə videosunun altında rəy yazasan ki, hansı gününüzə oynayırsınız? Bu qədər şəhid verən ölkənin insanı bu qədər dingiş olmaz. Belə gəncləri görəndən sonra gələcəyə ümidim yoxdur. Hələ üstəlik də əlaqələndirirsiniz ki, qiymət artımına yəqin oynayırlar. Ay yazıqlar. Siz hər gün oturub yas bağlayırsınız, yas saxlayırsınız, qara bağlayırsınız evinizdə. Bu saydıqlarımızla bağlı. Birincisi, şəhid mövzusunun üzərinə oynamayın. Bəlkə də qonşunuz, o qədər ailə qonşularında şəhid olanlar var ki, amma heç onların qapısından içəri girməmisiniz. Amma şəhid mövzusu üstündə oynamayın. Qarabağ çempion olur, sevinirik. Ay yazıqlar, hansı gününüzə gülürsünüz, sevinirsiniz, elə bir onların pulu cibinizə girir. Başqasının uğruna, başqasının əyləncəsinə bu qədərmi siz tamah salıb nifrinlik tökürsünüz? Allah haqqı insan həyatını yaşayır, sizə görə deyirəm, ay yazıqlar. İnanırsınız, evdə oturmuşdum. Əzizlərimlə, ailəmlə danışdım, söhbət edim, dedilər, nə inirsən? Dedim, bəlkə heç evdən çıxmadım. Dedilər ki, get, ərinirdim. O rəyləri görəndən sonra dedim, qalx qızım, qalx. Gəzmək səni gözləyir. Elə belə poyların, belə düşüncəsizlərin acığına gedirəm gəzməyə. Bayramımız mübarək.